إنما المؤمنون الذين إذا ذكر الله وجلت قلوبهم. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين سيدنا محمد وعلى آله وصحبه أجمعين. اللهم يسر لأمري واشرح لي صدري واحلل عقدة من لساني يفقه قولي. اللهم علمنا ما ينفعنا وانفعنا ما علمتنا إنك أنت العليم الحكيم. اللهم بين لنا الحق حقا وارزقنا اتباعه، وبين لنا الباطل باطلا واجنبنا منه. Hər şeydən öncə Allah Subhanahu va Taala nemətlərini xatırlayıb şükür etmək lazımdır və hər bir qul nə qədər çox Allah Subhanahu va Taalanın nemətlərini xatırlayıb şükür edərsə və həmin qul, həmin o şükrün sayəsində nemətin artırılmasına və eyni zamanda da həmin nemətdən layiqincə səmərəli istifadə etməsinə aparıb çıxaracaq və eyni ilə də o insanı nemətlərə şükür etmək insanı həmçinin təqvalı olmağa yönəldir və insanı asilikdən çəkinməyə yönəldir. Və biz keçən dərsimizdə Hərb ibn İsmail Əl-Kirmani rəhməhullahın əhlüsünən etiqadda icması dərsindən artıq axırıncı firqələr olan, deməli, xavaric firqələrindən danışdıq və düz xavaricilər barədə çox şey danışmaq olar. Çünki xavaricilərin kökü, tarixi o biri firqələrə baxanda, yəni hamı da bilir ki, ən qədimidir. Çünki bugünkü günün özündə də bir çox firqələr var ki, yəni usul etibarı ilə gedib qaynaqlanırlar həmən xavaricilərin əqidəsindən, baxmayaraq ki, adlar cürbəcür oldu, adlar cürbəcürdür. Amma ümumi nəticə etibarı ilə, yəni araşdıranda kökü ilə, hissələri ilə görürsən gedib həmən xavaricilərin usul etiqadlarına gedib, yəni dayanır. Və bu baxımdan da çox danışmaq olan, ancaq əlhəmdülillah kifayət qədər dərsi tərcümələr var, ayrı-ayrı dərslər var. Yəni bu barədə geniş danışmaya ehtiyac yoxdur. Ancaq biz bu gün isə müəllifin danışdığı kimi buyurur ki, "Və min əsməl xavaric." Xavaricilərin adlarından. Çünki biz bundan öncə rafizlərdən danışanda müəllif rafizlərin etiqadından və rafiziliyə nisbət olunan firqələrdən danışdı. Yəni, orada Zeydiyələr, ondan sonra Səbəiyyələr və digər kimlər ki, ona nisbət olurlar, onlardan danışır və sonra da müəllif xavaricilərdən danışandan sonra indi də onlara nisbət olan firqələrdən danışır. Birinci buyurur ki, birinci Əl-Həruriyyələr və hum Əhlül-Hərurə. Birinci Həruriyyələrdir ki, niyə görə onlar, deyir, Həruriyyələr adlanıblar? Çünki ilk dəfə onlar deməli, Kufanın yaxınlığında olan, bəzi şərhçilərə görə bu Kufanın yaxınlığındakı kəndin adıdır. Və bəzi deyir ki, orada Kufanın yaxınlığında məkanın yerin adıdır ki, ilk vaxt onlar Əli radiyalanhudan ayrılanda məhz həmən o vaxtı qoşundan ayrıldılar. Yəni, ilk vaxt onlar Əli radiyalanhu qoşundan ayrılan yerləri məhz həmən məkan olduğundan onların ləqəblərindən bir də məhz Həruriyyələr adlandı. Və sonra müəllif onların adlarına biri buyurur ki, "Vəl əzərika və hum əssəbu Nafi ibn Əzraq, Nafi ibn Əzraq və qolum əxbətül əqavul və bəduha minəl İsləm və sünnə." İkinci isə onların adlarının ləqəblərindən əzəri qalardı. Əzəri qalar kimlərdir? Onlar isə Nafi ibn Əzraqa nisbət olunanlardır. Nafi ibn Əzraq da xavaricilərin, deməli, böyüklərindəndir və bir çox xavaricilərin qolları var ki, onlara nisbət olunurlar və onun çıxması, yəni baş verməsi, yəni nə vaxt özünə ətrafına adamlar yığdı, bu, deməli, Yezid ibn Muaviyə, yəni Muaviyyənin oğlu Yezidin xəlifəliyin axır dövrlərində, yəni meydana gəlmişdi və hicrətin 65-ci ilində də, yəni, ölmüşdü. Və o da, deməli, onun davamçıları, eyni ilə də onun davamçıları xavaricilərin ən şər, yəni firqələrindəndir və eyni ilə də ən çox, sayı çox olanlardandır və eyni ilə də Əhlüsünnəyə qarşı ən şiddətli olanlarındandır. Ən şiddətli olanlardır. Hətta bir müddət onlar, yəni özlərinin tanınması üçün müəyyən bir libas üslubundan da istifadə edirdilər ki, yəni tanınsınlar deyə, yəni bunlarda güc-qüvvət hiss olunsun deyə bunlar bu cür addımlar atırdılar. Və sonra müəllifin gətirdiyi üçüncü ləqəblərindən biri Əl-Nəcidiyyələrdir. Onlar isə Nəcid ibn Amir Əl-Həruriyyə nisbət olunanlardır. Yəni onlar Nəcidiyyələr, deməli onlar Nəcid ibn Amirə nisbət olunanlardır ki, o da demək xavaricilərin böyüklərindəndir
haqdan azanlardandır. Eyni zamanda Yezid ibn Muaviyanın ölümündən sonra Yəmənə adlanan yerdə artıq yəni peyid olmuşdu və ondan sonra o deməli Məkkəyə gəldi və Məkkədə də bir çox ətrafına toplum adamlar yığdı və sonra isə o 69-cu ildə öldürüldü. Yəni, onu artıq həmən dövrün xəlifəsi, onu deməli, öldürdülər və onların davamçıları isə həm Nəcriyyələr və həmsində Əl-Əzriyyələr adlanırlar. Əzriyyələr də ona görə adlanırlar ki, onlar insanları usulda yox, furu məsələlərində cahil görürlər. Yəni, bir var ki, dinin usul məsələləri, bir də var furu məsələləri. Usulda deyil, onlar furu əhkamlarında insanları cahil görürlər. Eyni zamanda onlara görə böyük günah sahibi də, yəni kafir salmır. Yəni, xavarizlərdən nisbət olunsalar da, bu məsələdə onlar, demək, xavarizlərə müxalifdirlər. Və eyni zamanda onların xavariz əqidəsindən gətirdiyi bidətlərdən də biri bu olub ki, onlar təqiyyəni, sözdə və əməldə təqiyyəni caiz görüblər. Yəni, baxın, görün ki, ilkin anda xavarizlərin çıxdıqları etiqad və sonra da artıq şiəli, rafisili bir-birinə qarışıb qaynayan vaxtı artıq hər bir bidətçidə bir-birindən paylar var. Yəni, əgər, baxın, görün, bugün əgər tutam ki, bir qardaş əhlüsünlə yolundan, yəni, kənara çəkilibsə, yəni, nə yansı şübhənin nəticəsində kənara çəkilibsə, və bu insan gec-tez kimlərləsə oturub durmalıdır. Və siz buna yəni, özünüz də nəzər yetirmişsiniz. Kimi görürsən ki, məsələn, meçid əhlidir, bütün zahir əməllər tətbiq edirdi və birdən o fikirə düşən kimi zahir əməllər getdi, meçid getdi. Yəni, bu həmən o boşluğu nə ilə doldurmaz? Bu birdən belə küfrə dönənməz. O gedib, o kafir gördüyü məhlə uşaqların yanında otura bilməz. Kimin yanına getməlidir? Kimlər əslən bunlarda hər hansısa bir məsələdə ittifaqlar. Yəni, ola bilsin ki, məsəl üçün, birində şübhə imam məsələsidir, imam bidətçidir, belə deyilədir. Birində, məsəl üçün, imamı kafir görməkdir, birində darülküfrdir. Nəticə, hər məsələyə görə meçiddən ayrılır, meçidə gəlmirlər. Və onlar bir yerə yığışanda artıq və onların arasında alim yoxdur, elm əhli yoxdur. Hər öz fikrini söyləyir və onların da arasında ən fikri iti olanın sözü götürülür. Və nəticədə bu gün bunun o rəyi məqbul sayılırsə, gələn yəni başqasının rəyi məqbul sayılacaq. Və nəticədə bir müddətdən sonra əqidə nəyə çönür? Altı üstə, üstə aşağı. Yəni, hətta görərsən ki, bir rəyə görə, necə ki, məsələn, İxvan-ı Müslümin üzrə xavarizlər demək deyil, İxvan-ı Müslümin Həsən-əl-Bənnənin qoyduğu, yaratdığı təşkilatdır. Yəni, bu gün də Misirdə fəaliyyət götürür, İslam müsəlman qardaşlığı təşkilatı. Yəni, onları baxsan, onların təşkilatın tərkibində cəm təbliğçi var, cəhmi var, mutəzili var, sufi var, nə bilim, o murciə var, xavarizlər var. Məqsəd nədir? Çünki onlarda bir dənə qayda var. Yəni, nədə ixtilaf eləyirsə, qoyaq qırağa, Sənəbəndən qoyduğu qaydadır. Və nədə ittifaq eləyirsə, onda birləşək. İxtilafımız nədədir? Tovhid məsələni qoyaq qırağa. Çünki, bax, elədir. Yəni, kim istəyirsə, gelsin, Həsən Əl-Bənnanın bu danışıqlarını oxusun. Yəni, onun qaydası budur ki, deyir, nədə ixtilaf eləyirsə, onu qoyaq qırağa. Nədə ittifaq eləyirsə, onda birləşək. İxtilafımız deyir, nədədir? Yəni, Rasulda ixtilaf var, Məhəmməd Peyğəmbər yox. Dində var, qura nədədir ixtilafımız? Kimlərlə? Sufilər, təbliğçilər, cəhmiyələr, murciələr, əşarilər, naxşibəndilər, kimlər? İxtilafımız nədədir? Əqidədə. Əqidə deyəndə nəzər tutulur? Tovhid. Tovhidi qoyaq qırağa, o problem yaradır bizə. İxtilafa düşürük. Mən deyirəm, o şirk səncə, yox, şirk deyil. Mən deyirəm, o tovhid səncə, tovhidi olur, köfürdür. İxtilaf da ixtilaf deyil. Yəni, 5 rükunda ixtilaf var, yoxdur. 5 namazda ixtilaf var, yoxdur. Sonra, həcdə ixtilaf var, o ixtilaf nədədir? İxtilaf, məsəl üçün, əhli sünnə ilə birbaşa cəhmiyyələrin ixtilafı nədədir? Tovhiddə. Murciələrin ixtilafımız, xavarizlərlə, mötəzlərlə. Yəni, biz deyirik ki, İslamın 5 rükunu var, onlar deyir 6-dır. Yoxsa biz nə deyirik? Yəni, biz deyirik ki, böyük günah kafir, əhli kafir deyir, bunlar deyir ki, böyük günah əhli nədir? Kafirdir. Biz deyirik ki, Allahın adı və sifətləri var, ispat olmalıdır, Quranda və ispat olmalıdır. Bunlar deyir, xeyr, siz ispat edirsiniz, olacaqsınız, oxşadanlar. Yəni, bütün ixtilaflar, firqələr əsas nədən ötürü çıxıblar? Əqidə məsələlərinə. Və ona görə də baxın, bugün həmən o İxvan qardaş, yəni İxvan Müslümin cəmaatinin içində kimlər istəsə, hətta bəzi rəylərə görə onların içində rafizlərdir. Niyə görə? Çünki hakimiyyət məsələsində onlar müttəfiqdirlər.
Yəni onların ittifaq elədiyini əhli İxvan Müslümin ideologiyasına görə dəvət aşağıdan yuxarıdan başlamalıdır. Yuxarıdan. Və bu mənhəci götürmək ki, dəvət yuxarıdan başlamalıdır. Birbaşa Peyğəmbər sallallahu əleyhi və səlləm yoluna ziddir. Niyə görə ziddir? Çünki açıq-aşkar bizdə hədis var. Peyğəmbər sallallahu əleyhi və səlləm Məkkədə Qureyşə təbliğ eləyəndə Peyğəmbər sallallahu əleyhi və səlləm nə dedilər? Dedilər, seyidlik istəyirsənsə, ol, qəbilələrin böyüyü ol. Dedilər, demədilər. Demirsən, dedi, yox. Dedi, ən gözəl qız istəyirsən, verə evlənək, dedi, yox. Vardı, öyle istəyirsən, toparlayaq, və necə, bugün bəzi təkliflər danışır, pulza görən ki, əlhəmdülə, bütün dünya hər şey yaddan çıxır. Peyğəmbər hamısını atqaz edir, dedi ki, deyin, lə iləh illallah. Yəni, dəvət nədən başlayır? Lə iləhladan. İkinci, əgər biz deyiriksə ki, məsəl üçün, birinci yuxarıdır, sonra aşağıdır, tutam ki, yuxarıdakı sabah hidayət oldu və dedi ki, sabah hamı saqqal saxlamalıdır, cüməyə gəlməlidir. Yaxşı, bu cəmat cahildir. Birdən bir necə hidayət olacaqlar onlar bir gecənin içində? Bax, söhbət ondan gedir. Söhbət ondan gedir ki, bu mənhəc İslamın mənhəci, sünnə mənhəci deyil, Peyğəmbər s.ə.v-in yolu deyil. Və Peyğəmbər s.ə.v yolu, bəli, qardaş, aşağıdan, ən birinci öz yaxından, əqrabandan. Çünki Peyğəmbər s.ə.v əgər dəvəti öz ətrafından, əhl-i beytindən, qohum, əqrabasından başlamasaydı, birbaşa qıraqlardan başlasaydı, onda Peyğəmbər s.ə.v öz yan yörəsindən dəstək götürüb görməzdi. Və bugünkü gündə hansın ki evində atası, böyük neymətdir, atası anası namaz qılırsa, qohum əqrəbi ona söz yenə deyir, özünüzün başınız xarabdır, özünüz də beləsiz. Oğlum mənim düzdür, yaxşıdır. Çünki bilirdi oğlu İslamdan qabaq kim olub. Narkoman olub, siqaret çəkən olub, araqçan olub, nə bilim, toyuq oğrayan olub, indişqi oğrayan olub, nə bilim, qoyun oğrayan olub, bilir o oğlunu yaxşıdan deyir. Və görəndə ki, bəli, İslam onun bütün əməllərini dəyişdirib, amma təəssüf ki, çox vaxtı biz müsəlmanlar elədiyimiz xatalara görə valideynimiz də İslamın üz döndəririk. Dünən namaza gəlmişik, bugün evdə onu pişirmə, bunu pişirmə, elə bir ev İslama gəlib aşbaz qoyublar onu. Bu da düzgündür. Yəni, sən evin əhlisən, evin sakinisən, yəni, bəli, gücün çatır işləməyə, get qardaş, özün ətə al, gətir, ver, pişirsin. Amma oturmursan əlin cibində, bütün gün diskə baxsan, nə bilim, kinoya zədə baxsan, sonra danışanda evdə povrləyirsən, yeməyə onu qat, bunu qatma və yaxud da belə, o da düzgün deyil. Və bu xatalardan da görə, o baxır ki, bu uşağın başı xarab olub. İslama gəlib heç nə yemir, ona elə gəlib heç nə yemir. Çünki o təbliğat o cür olmur. Əgər bir insan tovhid məsələsini dərk eləmirsə, ət məsələsini dərk eləyə bilər, mümkün deyil. Yəni, sən valideyni və tovhidi başlamaq üçün ətləri başa salmalısan. Əlbəttə ki, tovhidi. Və bu bizim xatamızdır ki, bu cür məsələlərdə xat edirik, sonra gəlir ki, mənim atam kafirdir, bana müşrik. Niyə görə? Mən inkar haqqı inkar edir, də Peyğəmbər inkar edir. Sən gedib danışsan, valideyni bala sən yüzən bu düz demir. Niyə görə? Çünki deyiliş qaydası var. O deyiliş internet sən ömrü boyu balacaqdan anan oton sənin arxavı təmizləyib, üstünə batırmışsan, döyüb səni, baxıb edib, gecə sən xəstəndə o doyaq qalıb, sən bugün axsaqqal kişidir, ağbilçək qadındır, sən dursa deyirsən gəl, siz düzdür, siz mən sizi istəmirəm, mənim üçün əsas Allah və Rasulü dediyin ola bilsin haqqdır. Amma sənin deyiliş qaydası var. O deyiliş qaydası bana deyir ki, bu uşağın başı xarab olub, bizi saymır, bu dəli olub, bunu dəlixanaya göndər, müalicəyə lazımdır. Bax, niyə görə? Deyiliş qaydası. Amma o deyiliş qaydası Quran və sünnə uyğun olsa, bəli, necə bəzi qardaşlar dəvəti bilir, bacarmır. Çünki valideyn də 70 ildir Sovet hakimiyyəti dövründə yaşayıb, din görməyiblər, Bismillah görməyiblər, onu bunu görməyiblər və onlar bugün sənin dilindənsə sənin əməlini görürlər. Əgər sən əməllərində onlara Peyğəmbər sallallahu əleyhi və səlləm əmr elədiyi kimi yanaşacaqsansa, sən də Allahın izniylə hidayətin bəhrəsini görəcəksən. Yox, sən ancaq əməllərin qalacaq bir qırada valideynlə, söyüşlə, əl qal vuraram səni, Allah xəttinə vuraram, nəyin yerəm deyəcəksənsə, valideyn də səndən hidayətində ümidivi üz, evdən də qovlayacaqlar, nə bilim, başqa-başqa şeylər də səbəb nədir? Səbəb Peyğəmbər sallallahu əleyhi və səlləm yolu ilə getməməkdir. Və qeyd etdiyimiz kimi, yəni, əsas fikrimiz nədir? Əsas fikrimiz ondaydı ki, baxın, ilkin firqə çıxmaq, yəni böyük günah sahibini kafir görən xavarizlər müəyyən mərhələlərdə, müəyyən əqidələrdən başlayan eynəməyə rəylər götürmək. Çünki təqiyyə hamı bilir ki, kimdədir? Rafizlərdədir. Ancaq baxın, nəciziyyələr isə müəyyən bir vaxtdan sonra deməli, təqiyyəni sözdə və əməldə təqiyyəni caiz görüblər. Yəni, təqiyyəni caiz görüblər.
Eyni zamanda onlar imamın olmamasını da qəbul edirlər. Yəni deyirlər ki, imam olmasa da olar. Əgər hər hansı bir məsələdə imama ehtiyac varsa, onda imama yoxsa ehtiyac var. Əgər ümumiyyətlə imama ehtiyac yoxdursa, həmin yerdə imamın olmağına da ehtiyac yoxdur. Bu da əlbəttə ki, onların xata rəylərindəndir. Və eyni zamanda bəzilərə deyirlər ki, bəzi deməli firqə alimləri qeyd edirlər ki, Nəcd ibn Amr deyir, Omanın, yəni dağlarından düşdülər, yəni onların yaranma tarixi elə olub ki, onlar deyir, Omanın dağlarından, indiki Oman vilayətinin dağlarından düşdülər və onlar deməli düşəndə uşaqları, ondan sonra qadınları öldürdülər və ondan sonra qadınları halal gördülər. Ondan sonra sələfləri, xələfləri hamısını deməli kafir saydılar, qanlarını axıtmağın halal gördülər və eyni zamanda da onlar bir çox yəni elədikləri bu əməllərin ucbatından da artıq yeni bir özlərinə yəni əqidə formalaşdılar, yeni bir mənhəc formalaşdırdılar ki, və bugünkü gündə də yəni bir çox yəni dövlətlərin Cəzərin özündə və Omanın özündə də məhz bu cür yəni tip insanlar, yəni bunlara nisbət olan insanlar var ki, onlar yəni dağdan düşürlər və müəyyən yerdə elədikləri qətilanlar, qadınları cariyə götürüb aparırlar özləri ilə, uşaqları öldürürlər, malları, mülkünü talan edirlər və bu da həqiqətən də Quran və sünnəyə birbaşa yəni ziddir. Və sonra müəllifin gətirdiyi, yəni xavarizlərin adlarının bir də ibadiyalardır. İbadiyalarda müəllif qeyd edir ki, və hum əssabu Abdullah ibn Abad. Onlar Abdullah ibn Abadın yəni davamçılardır ki, və o da deməli xavaricilərin böyüklərindəndir və Abadiyyə firqəsi də, yəni bugünkü gün özündə ən böyük xavaric firqələrindəndir ki, və onların da firqələri bugünün özündə məhz deməli Omanda, ondan sonra Məğribin bir çox dövlətlərində və ondan hal-hazırda onların yəni sakinləridir. Və onların etiqadlarına isə görə böyük günah sahibləri əbədi, yəni cəhənnəmlik deyil, yəni onların elədikləri küfür, nemət küfürüdür. Və eyni zamanda onlar bəzi məsələlərdə yəni elədikləri çox böyük yəni xatalar vardır ki, məhz onlar bu etiqadlarına görə də digər xavarizlərdən də seçiliblər və qeyd etdiyimiz kimi onlar böyük günah sahibi, yəni dindən çıxan küfür görmürlər, nemət küfürü görürlər və hal-hazırda onların yəni yaşanmasaları mövcud. Yəni hal-hazırda onlar rəsmən yaşayırlar və hətta onların şəxsiyyət vəsiqələrində belə ibadiyyələr yəni qeyd olunur. Yəni hansı firqəyə nisbət olunduqları qeyd olunur. Və sonra da müəllif, deməli, onların ləqəblərindən biri Əs-Sufriyyələr gətirir və Sufriyyələ də buyurur ki, Davud ibn Numanın, yəni davamçılardırlar. O zaman ki, ona dedilər ki, İnnəkə sifrun minəl ilm. Yəni, o zaman onunla mübahisə edənlərdən biri qayıdıb deyib ki, yəni, sən elmdə, yəni, sıfırsan. Yəni, sənin elmin yoxdur. Yəni, sıfırı edə məhz ondan adı götürüb. Yəni, sıfırçılar, yəni, elmləri olmayanlar. Və bu da Davud ibn Numanın, yəni, davamçılardır ki, baxmayaraq ki, onlar yəni bu cür adlarına məxsus olsalar da, bu cür toplumun arxasına geçsələr də və ümumilikdə bunlar hamısı kök etibarı, usul etibarı ilə onlar xavarizlərə, yəni qollarıdır, xavarizlərə nisbət olunanlardır. Və eyni zamanda onların adlarından da biri Əl-Beyhəsiyyələrdir. Beyhəsiyyələrdə müəllif qeyd etdiyi kimi xavarizlərin firqələrindəndir və onlar, deməli, Ubey Əl-Beyhəsiyə nisbət olunurlar və onlar isə etiqad edirlər ki, Ənnəhu la yuslimu əhədun hətta yuqirə bi mərifətilləhə tə'alə və mərifəti rusulihi və mərifəti məcəbihə nəbi s.ə.v. və ətəqidun aydan ənnə mən vəqə zəmən la yuşid aleyhi bil kufr hətta yurfa iləl-vəli əv yuhəd və la yusəmə qablə raf iləl-vəli müminən və la kəfirən. Və onlar hansı etiqadla seçilirlər? Əvvəla onlar belə bir etiqad daşıyırlar ki, İnsan deməli müsəlman olmur, hətta dili ilə və qəlbi ilə iqrar etməyənə qədər, yəni iqrar etməsə müsəlman sayılmır
Və eyni zamanda onlar deyirlər ki, onlar Peyğəmbər s.ə.v gətirdiklərini bilməlidirlər, bilməlidirlər. Və eyni zamanda onlar etiqad edirlər ki, əgər bir şəxsdən bir günah baş versə, hər hansısa bir xata günah eləsə, ona birbaşa kafir adı verilmir. Yəni, kafir o vaxt verilir ki, nə vaxt ki, məsələn, tam biri zina edibsə, xavarizlərə görə o insan nə sayılır? Kafir. Ancaq beyhəsiyyələrə görə isə, deməli, o vaxt kafir sayılır ki, nə vaxt bunun əməlini hakimə qaldırsalar, sultana qaldırsalar və hakim sultan ona hökum versə, ona həd vursa, artıq o vaxt deyir, kafir sayılır. Ancaq yox, nə qədər günah eləsə də belə, hakimə çatmıyorsa, iş yuxarı qalxmıyorsa, o elə, yəni küfürdə olunanlardan yəni sayılmır. Və eyni zamanda bəzilərinin, onların davamsa qeyd edirlər ki, yəni xata eləyəni küfürdə ittiham eləməlidir hakim. Əgər hakim onu kafir küfürdə ittiham eləyəcək, kafir deyirsə, bütün rəyi hamısı ona kafir deməlidir. Əgər deməyibsə, heç kim ona kafir deyə bilməz. Və eyni ilə də onların firqələrindən biri də Meymuniyələrdir. Və Meymuniyələrdə, deməli, Meymun ibn Xalid əl-Bəlxiyə nisbət olunan, yəni toplumdur. Və onlar isə öz qədər etibarına, yəni həmən xavarizlər, Meymuniyələr firqəsi qədər məsələsində tamamilə, deməli, mühtəzlərə yəni, uyğundular. Və onların ən batil, yəni bidətlərindən biri odur ki, onlar deməli öz qardaşlarının, bacılarının, qızlarının, elə bir öz qardaşlarının, bacılarının nəvələri ilə evlənməyi caiz görürlər. Yəni tam ki, birinin əgər bacısının qızı varsa və onun da qızı varsa, o artıq onu ilə evlənməyə icazə yəni görürlər. Və bu da onların ən yəni batil etiqadlarındandır. Və eyni zamanda onlar inkar edirlər ki, yəni Yusuf surəsi, yəni deyil, Qurandan olmasına, yəni inkar edirlər, o da onların batıl, yəni etiqadlarındandır. Və eyni ilə də onların, yəni xavarizlərin firqələrindən biri də Əl-Xəzimiyyələrdir. Xəzimiyyələrdə Həzib ibn Əliyə nisbət olanlardır və onlar da bir çox, yəni məsələlərdə, yəni xavarizlərə, iman məsələsində, yəni xavarizlərə müxalif çıxıblar. Və bu da onların batil, yəni etiqadlarındandır ki, ümumilikdə isə istər Beyhəsiyyələr, istər Meymunələr, istər Xazimiyələr hamısı xavarizlərin qolundan izin müəllif dediyi kimi və müəllif bu xavarizlərin firqələrinə sadalarından sonra qeyd edir ki, Kullun həvulə xavariz, yəni bunlar hamısı xavarizlərdir, fussaq, yəni fasiqlərdir, müxalifunə lissünnə, birbaşa olaraq sünnəyə müxalif olanlardır, xaricunə minəl millə, yəni dindən çıxanlardır, əhlül bidət və dalələ, onlar bidət və zalət əhlidir, və humul hususun quttaun qad arafnahum bidəlik, və deyir, yəni baxın görün, deyir ki, onlar xavarizlər, xavarizlərdir, fasiqlərdir, sünnəyə müxalifdirlər, dindən çıxanlardırlar, zalət bidətən içindədir və eynə deyir ki, onlar yol kəsənlər və oğrulardır. Yəni, həmən o dövrlərdə, yəni, baxın, görün, bu Hərb ibn İsmail Kirməli Rəhməlullah yaşayıb İmam Əhmədin, İmam Buxarin dövründə. Görün, onların dövründə xavarizlərin feilinə bax, yollar kəsmək, ondan sonra oğurluq eləmək. Yəni, sanki yol kəsmək özü də bir, oğurluğun bir növüdür. Və bugünkü gündə də, baxın, görün, bir çox müsəlman dövlətlərində bu xavarizlərin baş olan yerləri yolda maşınları saxlamaq, pullarını almaq, adam ölümünü inəmək. Və təsəvvürlə ki, gör, müəllif deyir ki, qad arafnahum bidəlik, biz deyir, axırda onları o cür tanıyırıq. Yəni, xavarizlərin həmən bu adlarının ayrı-ayrı olmağına baxmayaraq, yəni onlar bu cür, yəni feylə, yəni malikdirlər. Və sonra müəllif qeyd edir ki, və şübiyyə. Şübiyyə də ümumiyyətlə o firqələrdəndir, hansı ki, o firqələr əslən xavarizlərin də ki, rafizlərə nisbət olunmurlar. Onlar əslən elə bidətçidirlər ki, onlar əslən millətçilik, yəni şübi bir növ millətçilik demək olar. Yəni, sanki ərəbləri görmək istəmirlər, yəni ərəblərin əlləri ilə hidayət olunanları, hidayət olunanları ərəblərdən üstün görürlər və ərəbin cins etibarilə o biri şəxslərdən, o biri millətlərdən üstün görmürlər və hansı biz qeyd etdiyimiz kimi, yəni açıq-aşkar hədisə də gəldiyi kimi, ərəblər cins etibarilə digərlərinə dilər
üstündür və bu da əhl-i sünnə etiqadıdır və bu barədə də İbn Teymiyyə rəhməhullahın məşhur rəyi var və bu barədə artıq, yəni biz keçmişik. Və müəllif deməli həmin bu şubiyələrdən danışanda qeyd edir ki, "Və hum əssabu bidətin və dalalətin." Onlar bidət və zəlalət əhlidirlər. "Yəquluna innal arab vəl mawali indana vahid." Yəni ərəblər və onların mövlaları, yəni onların əli ilə səbəbi ilə hidayət olanlar, yəni bir növ onlar dövlətləri fəth eləyiblər və oradan özlərinə nələr gətiriblər? Qullar gətiriblər. Və onlar deyirlər ki, həmən ərəblərlə həmən o qulların bizim yanımıza nədirlər? Bərabərdir. Heç bir, yəni fərqi yoxdur. Lə yərəmə illə ərəbə haqqan. Və onlar ərəblərə heç bir haqq görmürlər. Baxmayaraq ki, Peyğəmbər s.ə.v xəlifəliyi kimdə görür? Qureyşdə. Bu Peyğəmbər s.ə.v dəfələn hədislərdə qeyd etdiyi kimi Allah subhanahu taala İbrahimin nəslindən İsmail nədi? Seçik və bütün bu seçim hamısı cins etibarı ilə ərəbin digərə nəyi göstərir? Üstün. Amma fərdlərə gələndə isə bəli, elə fərd var ki, ərəblər onu eynəməz, çatmaz. Bu baxımdan bu məsələyə diqqət yetirmək lazımdır. Və lə yərifuna ləhum fadlan. Eyni zamanda həmən şubiyyə firqəsi ərəblərə heç bir fəzilət də görmür. Ərəblərin fəzilətli olmağını da görmürlər. Və lə yuhibbunam. Onları sevmirlər. Bəl yubğidunəl ərəb. Eyni zamanda onlar ərəblərə buğd eləyirlər. Necə məsələn, bugün bəzi millətçi müsəlmanlar var ki, ərəb deyən kimi artıq, yəni sanki dini neynəmək istəyirlər? Özəlləşdirmək. Hətta imkanları olsa namazı öz dillərində qırarlar, imkanı olsa əzanları öz dillərinə verərlər. Yəni sanki, yəni dinin onlardan gəlməsini bir növ öz zehnində xata şey kimi bir şey qəbul edir. Bu da həqiqətən də müəllifin dediyi kimi bidət və yəni zəlalətdir. Deyir və onlar eyni zamanda ərəblərə buğd eləyirlər. Ərəblərə buğd eləyirlər. Və idmuruna lehum al-ghilla wal-hasad wal-baghda fi qulub. Eyni zamanda qəlblərində onlara qarşı kin, küdrət, həsəd, buğd hamısı onların qəlbində var. Bu da həqiqətən də bugünkü gündə bəzi məhzəb davamçıları var ki, qətiyyən olaraq yəni ərəbləri yəni görməyə gözləri yoxdur. Baxmayaraq ki, din onların dilindədir, Quran onların dilindədir, amma onlar bacardığı qədər nə etmək istəyirlər? Dini özəlləşdirmək istəyirlər. Sanki dini milliləşdirmək istəyirlər. Bu da həqiqətən də böyük bir xatadır. Çünki əgər Allah subhanahu wa ta'ala istəsəkdir ki, hər bir millət özü üçün ayrıcə bir din olsun, onda Allah subhanahu taala dini məhz bu dildə nazil etməzdi. Ancaq Allah subhanahu taala, baxın görün, Quranda qeyd edir ki, biz Quranı ərəb dilində nazil etdik, bəlkə siz nə edəsiniz? Başa düşəsiniz. Yəni, bugün əgər götür, sən ərəb dilində ayəni götür və hər bir dildə o gözəl-gözəl də tərcümələrə çönər. Amma sən götür, onun rus dilindən tərcümə elə Azərbaycan ləvət, Azərbaycan götür rus dilinə tərcümə elə, məna nə edir? Tamamilə itir. Və eyni ilə də ərəb dilinin, yəni bir çox özünün yəni xüsusiyyətləri var, ərəb dilinin genişliyi, ərəb dilinin söz ehtiyatının geniş olması və bir çox ərəb dilinin özünün üstünlüyü var ki, və hər bir halda unutmaq lazım deyil ki, məhz dinimiz ərəb dilində yəni nazil olub və bu da birbaşa olaraq bəli ərəblərin həmçində şərəfi də sayılə bilər ki və bu onlar üçün böyük bir önəmdir və eyni zamanda da unutmaq lazım deyil ki, bu onlar üçün nə boyda böyük şərəf gətirsə də bir o qədər də onlar üçün nədir? Təhlükədir, məsuliyyətdir. Çünki bugünkü gündə hətta Şeyx Fozan və digər alimlərin rəyinə görə də yəni ərəblərə artıq nə çatıb? Hüccət çatıb. Yəni o da onların təhlükəsindən biridir ki, din öz dilindədir. Yəni bir var ki, bugün hər hansısa bir Azərbaycan və digər bir vətəndaşa ərəb dilində Quran aparıb edənə ki, mən sən hüccət qaldırdım. Bu artıq biraz zahirdə biraz düzgün sayılmır. Niyə görə? Yəni gülünc deməkdir. Yəni təsəvvür et, sən ingiliscədən xəbərin yoxdur, bir nəfər gəlsin ingiliscədən versin, sən artıq hüccət çatıb. Sən də başın çıxmır orada nə yazılıb. Bəlkə əslən heç Quran deyil. Və bu, ancaq qeyri-ərəblər üçün isə bunu belə demək olmaz. Çünki ərəbin öz dilidir və bəli onun öz dilidir və onun üçün artıq o hüccət sayılmış, yəni etibarlı, yəni ola bilər. Və eyni zamanda qeyd etdiyimiz bu şubiyyə firqəsi də məhz qəlblərində də həmən ərəblərə qarşı buğları var, kinləri, həsədləri var. Müəllif də qeyd edir ki, hədə qovlun qabih və bu da deyir, çox qabih bir söz, yəni pis bir sözdür. İbtədə əvracülün.
min əhlil İraq və təbəhu nəfərun yəsirun fəqutil aleyhi. Və deyir, bunu ilk dəfə deməli, İraqda bu sözün, ilk dəfə İraqda bu sözü deyiblər və bu sözü deyən də şərhçi qeyd edir ki, İsmail ibn Yəsər ən-Nəsəidir ki, ilk dəfə İsmail ibn Yəsər, yəni bu rəydə olub və onun da dalınca bir çox adamlar gedib və bu rəyinə görə də artıq yəni öldürülüb. Və sonra müəllifin gətirdiyi firqələrdən biri də əshabu rəy, yəni rəy sahibləridir ki, və hum mubtədiyatun dullal. Onlar deyir, zəlalətdə olan bidətçilərdir. Yəni getdiklər yol zəlalətdədir. Yəni rəy sahibləri kimdir? Rəy sahibləri odur ki, Quran və sünnə olan zaman onlar Quran və sünnəni deyil nəyi üstün sayırlar? Rəylərini. Və ya da ki, rəy söyləyənləri. Yəni, əgər bizim əlimizdə hər bir məsələdə Qurandan, sünnədən dəlil varsa, yəni bir növ qalə Allah, qalə Rasul deyəndən sonra qalə filan kəs, qalə filan kəs deməyə ehtiyac var, yoxsa yoxdur. Hətta bunu sahabələr özləri artıq təbiinlərin vaxtında deyirlər ki, Allah dedi, Rasul dedi, kimsə dedi ki, Ömər də Əbəş idi. Dedi, Allah sənə hidayət deyilsin. Mən deyirəm, Allah dedi, Rasul, sən deyirsən ki, Ömər də Əbəş idi. Halbuki bu gündə də görürsən ki, bir çox yəni təqlidçilər var ki, yəni cahil təqlidçilər var ki, yəni ağzını açır, filan kəs idi, filan kəs idi. Deyirsən, valla bu dəlil var, deyir, yox, filan kəs belə deyib. Burada artıq nədir? Xatadır. Yəni, əslən, biz insanları təqlidə yox, ittibaya yönəltməliyik. Yəni, təqlid o kəslərə caiz ola bilər ki, o yaxşıdır, ayrı eləyə bilmir, oxuya bilmir, araşdıra bilmir. Ancaq kimsə isə cavandır, oxuya bilər, araşdıra bilər, təhlil eləyə bilərsə, onlara ümumi olaraq təqlid onlara düzgün deyil. Yəni, təqlidi icazə verilərlər, aciz olan insanlardır ki, vaxtı yox, işi yox, gücü yox, onlar yaşlı adamdır, araşdırın bir şey eləyə bilmir, ona haradasa belə təsəlli vermək olar ki, təqlidlə bitər özünü yola versin. Amma bir insan isə şuuru var, cavandır, gənc araşdıra bilirsə, o flankəs, flankəs dedikdənsə, qoy geçsin Allah və Rasulun neynəsin, kəlamını öyrənsin. Və bugünkü gündə də bəli, əlimizdə açıq-aşkar Quranın və sünnədən dəlil olduğu zaman isə artıq ixtilaflar nəyin üzərindədir? Kimin isə sözünün üzərində? Yəni, filan alim belə deyib, qutardı getdi. Axı, o alim o sözü elə belə deməyib. Əgər o alimin sən sözünün nəyə əsaslandığını bilmirsənsə, sən heç alimin adından o sözü deməyin düzgün deyil. Yəni, əks halda səndən dəlil tələb olunsa, sən dəlilin əvvəl desən ki, filan şeyx deyibsə, bu artıq dəlil deyil. Filan şeyx bunu deyil, sabah da başqa şey deyə bilər. Bilsin, filan şeyx deyə bilər. Və ona görə, müasir alimlərdən birinin gözəl bir sözü var ki, deyir, nə qədər ki, biz sağıq, bizim sözümüz tam götürülmək ehtimalında da deyil. Çünki biz bugün bunu deyirik, sabah nəyə deyəcəyik? Başqa şey. Yəni, bugün əgər bizə bu şey bəyan olubsa, bunu deyirik. Sabah ola bilsin ki, dünyamızı dəyişdik və başqa adam bizdən daha səhin rəyi qoydu ortaya, dəlil gətirsə, bizim artıq sözümüz nədir? Məqbul deyil. Və müəllif qeyd edir ki, əs-səbu ray və hum mubtədiyyətun dullal ə'da'u sünnə vəl əsərdir. Onlar sünnə və əsər, yəni düşmənidirlər. Yəni nə barədə? Onlar sanki dəlilləri deyil, fərdlərin, alimlərin rəylərinə üstünlük verirlər. Və bu baxımdan da müəllif deyir ki, yəni əgər bir şəxs ki, dəlillər qoya-qoya, dəlillər qala-qala, hər hansısa bir insanın sözün dalınca gedirsə, bunu dəlilin, yəni Quran və sünnənin düşmənindən başqa bir şey adlandırma olmaz. Yəni əgər sənin qarşında dəlil varsa, o dəlili tərk edib hər hansısa bir insanın sözünü götürsənsə, bax bu vaxtı artıq o birbaşa dəlilə, yəni düşmənçilik deməkdir. Və müəllif buyur ki, yarauna dinə ra'yan və qiyasan və istihsana. Yəni onlar dini rəy, qiyas və istihsan kimi yəni görürlər. Yəni bunlar hamısı əslən yəni Hənəfi məzhəbinin usul fiqh məsələlərindəndir ki, sanki müəllifin burada əsas hədəfi, yəni assa buraya deyəndə Hənəfiyə ittiba, İmam Abu Hənifə ittiba eləyən, yəni şəxslərdir. Və müəllif qeyd edir ki, yəni onlar dində rəy verməyi, istihsanı, qiyası görürlər. Yəni istihsan da odur ki, yəni insan dəlil olmadığı halda hər hansısa bir məsələni, yəni gözəl, düzgün sahib, yaxşı sahib deyə onu əməl kimi ortaya qoya bilər. Bu da onların usul fiqh, yəni məsələlərindəndir ki,
Və müəllif buyurur ki, və hum yuxalifun əsər, onlar ümumilikdə hədislərə, dəlillərə, yəni əsərlərə, əsərlər deyəndə həm peyğəmbərdən sallallahu əleyhi və səlləm, həmçində sahabelərdən, təbiinlərdən olan hədislər deməkdir ki, deyir, onlara müxalif çıxırlar və yubtiluna hədis və hədisi onlar deyir, batil eləyirlər. Yəni hədisi, yəni görmürlər və yəruna alər rasul əleyhissalatu və səlam və vayraduna ala rasulillah sallallahu əleyhi və səlləm deyir. Eyni zamanda onlar, yəni bu baxımdan onlar peyğəmbər sallallahu əleyhi və səlləmində hədisləri nə edirlər? Yəni qaytarır. Yəni peyğəmbər sallallahu əleyhi və səlləmə peyğəmbərin dediklərini yəni qaytarırlar. Və peyğəmbərin dediyini qaytarmaq sanki peyğəmbəri rədd etmək kimidir. Yəni peyğəmbərə dəlillərin demək, necə ki baxın görün bir çox fikri məsələlər var ki, orada məhz Əbu Hənifənin davamçıları bir çox sahabelərin dedikləri hədisləri xata görürlər. Baxmayaraq ki, hədis səhih hədisdir. Niyə görə? Deyir, çünki o hədis onların usul fiqrə müxalif çıxır. Və iddihamları da odur ki, həmən onu rəvayət edən sahabə deyir, fəqih deyildi. Nə olsun nəqli? Fəqih deyildi, o xata da eləyə bilərdi. Yəni, sanki bu səhih hədisi bu cür ağılla rədd qaytarmaq birbaşa nə deməkdir? Dinə düşmənçilik deməkdir. Və yəttəxidunu Əbu Hənifə və mən qalə bi qovli imamə və onlar Əbu Hənifəni və onun sözünü deyən şəxsləri imam götürürlər. Yəni bu məsələdə, onların böyükləri, imamları məhz Əbu Hənifədir, necə müəllif qeyd etdiyi kimi. Və yudunina bidini və eyni zamanda onlar həmən Əbu Hənifə onun davamçılarının dini ilə gedirlər, yolu ilə gedirlər. Məsələn, baxın, görün, bugün bəzi hənəflərə, yəni Əbu Hənifənin davamçıları deyən iddia edəndə, yəni onlara dəvət eləyəndə nə deyirlər? Deyir məsələn deyir ki, sən və Əbu Hənifədən çox bilirdin və də filan kəsə. Yəni səbəb nədir? Çünki sənin dediyin onun məzhəbinə nədir? Ziddir. Bu da həqiqətən də zəlalətdir. Və yaxud da ki, bəzi nurçularla danışanda, Səid Nurçunun yolundan gedənlərə danışanda deyir, səncə bu Səid Nurçu bilmirdi ki. Yəni bu həqiqətən cəhalətdir. Yəni bizim də dediyimiz odur ki, yəni heç bir peyğəmbər sallallahu əleyhi və səlləm, heç bir insan dində kamil deyil. Xüsusən də elmin özündə, elm böyük bir dəryadır. Yəni əgər bir insan müəyyən bir məsələdə nə isə düzgün deyirsə, o deməkdir ki, bütün məsələdə o haqlıdır və ya da bütün hər şey, hər bir məsələdə o dəryadır. Yəni Əbu Səid Nursunun əgər biz ümumiyyətlə kitablarına, onun yazılış üsullarına baxsaq, orada Tovid-i Rubiyyədən başqa bir şey yoxdur. Yəni, bütün onun təfsirdən yazıları bəzi məsələlər, nə bilim, hədisdən yazı, nədən yazı, hamısını yıxsan, ümumilikdə hamısı üç vərəkli şey eləyir və yaxud da bir cid ən uzağı. Niyə görə? Çünki bütün onun yazıları Rubiyyədən başqa bir şey deyil. Yəni, o sanki Lə ilahə kəlməsindən Rubiyyəni aydınlaşdırır. Quranın hər hansısa bir ayələri təfsir eləyir, rububiyyə məsələsini ortaya qoyur. Yəni, əslən, bəli, haqdır. Ancaq tovhid rububiyyə ilə bitmir. Və Allahın rububiyyə sifətini demək olar ki, bugün heç kim inkar eləmir. Bugün Yahudi də, Nasrani də, digər insanlar hamısı Allahın Rəbb olduğunu inkar eləmir. Bugün o insanların və əsas ixtilaf məsələlər məhz ibadət qismindədir, uluhiyyə və əsma sifətdədir ki, bu barədə də əhlüsünlə başqa bütün firqələr nədir? Kasıbdırlar, yetim yetirdir, heç şeyləri də yoxdur. O baxımdan da, yəni onların, baxın görün, müəllif deyir ki, yəni onlar məhz onun dediklərinin dalında gedirlər, onun dediklərini ittibə edirlər və yəqulunə bi qovlum, eyni zamanda onun sözlərini də deyirlər. Yəni, o nə deyirsə, onu deyirlər, hansı dindədirlərsə, onlar da onu dinini götürüb gedirlər. Fəəyyü dalalətin biəbiyəni minmən qalə bihədə. Və deyir, bundan açıq-aşkar deyir, dalalət hansı, zalalət hansı ola bilər ki, yəni, kim bu sözləri deyirsə, ondan açıq-aşkar bir zalalət varmı? Yəni, əgər sənin yanıva Qurandan, Peyğəmbərsəm hədislərindən, açıq səhih hədislərindən dəlil gətirirlərsə və sonra səhih dəlilləri üz döndərib, həmən alimin rəyinin dalınca gedirsənsə, müəllif qeyir ki, bununla açıq-aşkar deyir, dalalət varmı, zəlalət varmı? Əlbəttə ki, yoxdur. Yəni, bugün sən ona başa salırsan ki, bəli, filan şey zəif hədisi, filan şey Əbu Hənifənin rəyidir, belə bir şey yoxdur, deyirək ki, Əbu Hənifə səndən çox bilirdi. Yəni, o şübhə onların başındadır ki, yəni, sanki Əbu Hənifə bilməyən şeyə qurt düşər, yəni, heç elə bir şey yoxdur, bilibsə deməli belə bir şey, bu da xatadır. Yəni, məhzəb alimləri çox olub, hətta əhl-i sünnədə elə alimlər olub ki, Əbu Hənifə kimi alimlər onun yanında heç nə olublar, yəni fiqdə. Amma Allah subhanət Allah
pay Abu Hanifəyə verib, rəhməhumullah. Onlar hamısı əhlüsünnə alimləridir və onlar hamısı müştəhiddirlər və biz onların heç birinə də məsumluq iddia etmirik. Yəni, hər bir alim sözü götürülür də və rədd olunur. Sözü götürülməyən, rədd olunmayan bizə şəxs o da Peyğəmbər sallallahu aleyhi və səlləm. Digər isə sözü götürülür və rədd olunur. Sonra müəllif deyir ki, Avkana alə mitl hədə yatruku qovla Rasulullah səsəm və ashabə və deyir, onlar deyir, Peyğəmbər s.ə.v-in və onun sahabilərinin sözlərini tərk edirlər və yətta bir ray Əbi Hənifə və ashabə və deyir, onlar deməli, Peyğəmbərin və onun sahabilərinin sözlərini tərk edib Əbi Hənifə və onun sahabilərinin deyir, rəyini götürürlər və qəfə bihədə qayyən və tuğyanın və raddan və deyir, bu da həqiqdən də tuğyanlığa, rədd olmağa bu deyir, özü yəni kifayət eləyər. Yəni, o cür məhzəbin bu cür rəydə olmasının, rədd olunmasına bu cür həqiqət yetər ki, əgər kimsə Peyğəmbərin açıq-aşkar hədislərini qoyub və digərlərinin rəyinin dalınca gedirsə, bu artıq onun, yəni zalət olmasına kifayət eləyər və onun rədd olmasına da kifayət edər. Və sonra müəllif burada, deməli, bir dənə də firqədən danışıb burada ki, Vəl vilayətu bid'atun vəl bəraətu bid'atun. Yəni vilayət vəl bidə bəra, yəni bidətdir. Yəni vilayət və bidə nə deməkdir? Yəni onlar bir qövmə özlərinə yaxın vəli kimi götürürlər. Yəni nə barədə vəli kimi? Onlarla dostluq eləyirlər. Yəni bir qövmə desən eləyirlər, təbriyə eləyirlər. Yəni əlvəla vəl bəra məsələsi. Yəni əlvəla vəl bəra dində haqqdır. Ancaq əlvəla vəlbara məsələsi hər bir insanın ağlı ilə deyil. Yəni, bugün yuxudan ayılır, mən filan kəsdən bəra eləyirəm, uzaqlaşıram. Necə, məsələn, bəziləri deyir ki, filan məsələn imamından mən təbriyə eləyirəm. Filan imamı, onu filan kəsə, o mənim valə eləyirəm, bu ilə bəra eləyirəm. Bu da nədir? Xatadır. Yəni, bu məsələlər insanların düşündüyü kimi, insanların ağlı ilə ölçülmür. Bunlar məhz Quran və sünnənin işığında olur. Yəni, dəlilsiz bunu eləmək olmaz, bəyansız, hüccəsiz bunu eləmək olmaz. Ancaq kimsə yuxudan durur, bugün yoxa mən filankisdən təbriyə edirəm, mən ondan uzaqam, ondan bəriyəm, Allah mən ondan uzaq eləsin, onun həşirəməsini eləməsin, bu artıq nədir? Bu özə, yəni, bir bidətdir, müəllif təsəvvürünün ikinci əsrdə yaşamış alimlərdir, amma gör, bu məsələlər özləri artıq onların dövründə artıq bir bidət kimi, yəni, var idi. Və onların etiqadı nədir? Onlar qeyd edirlər ki, yəqulun nətəvəllə fulən və nətəbərrə min fulən və hədə qovlun bidətun fəhzəru. Və deyir, onlar deyirlər ki, yəni, biz flankəsi vali, yəni, flankəsən valə eləyirik, flankəsən bəra eləyirik və deyir, bu artıq bidətdir və onlardan deyir, çəkinin. Yəni, çünki əgər nə zaman ki, əlvala və əlbara məsələsi fərdlərdən eşidilirsə, yəni elmi əsaslanmayanlardan eşidilirsə, artıq onların bidət olması nədir? Kifayət olur. Kifayət edər ki, bu artıq onların bidətdə zəlalətdə olmasın. Sonra müəllif buyurur ki, فَمَنْ قَالَ بِشَيْءٍ مِنْ هَذِ الْاَقَوِلِ اَوْ رَأَهَا اَوْ حَوِيهَا اَوْ رَضِيهَا اَوْ اَحَبَّهَا فَقَدْ خَالَفَ السُنَّةَ. Və müəllif bu bidətçilərin, bu firqələrin saydı. Baxın, görün, müəllif deməli, burada gözəl bir üsuldan getdi və müəllif əhlüsünnənin etiqadını aydınlaşdırdı, əhlüsünnə əsas usul etiqadlarına danışdı, sonra əhlüsünnə müxalif olan firqələrdən danışdı, onların adlarından danışdı və sonra müəllif ümumilikdə həmən bu firqələr haqqında qeyd edir ki, yəni kim onların bu dediklərindən nəyisə desə, və yaxud da o rəylərdən, o rəylərin hansınısa görsə, və yaxud da ki, ona uyğunlaşsa, yəni onların dediklərinə razılaşsa, və yaxud da ki, onlardan nəyisə sevsə, artıq deyir, o Peyğəmbər sünnəsinə müxalif çıxır. Və xaracə minnəl cəmə, artıq camatdan deyir, çıxmış salir. İndi baxın, görün, həmən ikinci əsrdə, yəni yaşamış alimin sözü, bugünkü gündə münasib deyil. Münasibdir, yəni burada heç bir cümlə də dəyişdirilməyib. Yəni, şübhəyə düşməksən, geçsin, axtarsın, tapsın, yəni tamamilə onu da görə bilər. Yəni, müəllifin dedikləri sözlərdir ki, yəni kim onlardan nə isə desə, onları nə isə görsə və yaxud da ki, o rəydən nə isə daşısa, onlarla razılaşsa və yaxud da ki, sevsə, fəqat xalifə sünnə, artıq sünnə müxalif çıxdı və xaracə minəl cəmə, cəmətdən çıxdı və tərəkəl əsər, deyir, əsəri tərk elə, yəni Peyğəmbərdən, sahabilərdən, tabilərdən olan dəlilləri tərk elədi və qalə bil xiləf,
və daxilə fi bidədir. Artıq müxalif rəydə oldu, müxalif demiş, rəy söyləmiş oldu və deyir, artıq bidətə düşmüş oldu. Və zəl əni tariq və haqq yoldan deyir, azdır. O mə tofiquna illə billə və deyir, həqiqdən müvəffəqiyyət Allah subhanətən əlindədir. Aleynə təvəkkəlnə və bihi istəənnə və lə həvlə və lə quvvətə illə billə. Deyir, həqiqdən müvəffəqiyyət Allah subhanətən əlindədir, ona təvəkkəlir, ondan sığınırıq və həqiqdən güc qüvvətdir, yalnız və yalnız Allah subhanətən əlindədir. Və sonra müəllif qeyd edir ki, və qəd əhdətə əhlül əhvə və lbidə əlxiləf əsmə şəniyə əqabihə və sumu bihə əhlül sünnə. Və sonra müəllifin üslubuna baxın. Müəllif qeyd edir ki, artıq bu söylədiklərimiz, bu adlar, bu sifətlər, bunlar deyir, bidət əhlin ad və sifətləri, fikirləri, rəyləridirlər, etiqadlarıdır. Ancaq deyir, eyni ilə də, yəni bu bidət əhli də əhlü sünnə də tək qoymadılar. Yəni bidət əhli əhlü sünnəni tərk eləmədilər. Yəni onlar da əhlü sünnə nə edilər? İftiralar atdılar, adlar qoydular, ləqəblər qoydular. Və bununla da onlar istədilər ki, əhl-i sünnə eyib etsinlər, onlara tən etsinlər. Və onların haqlarına, haqlarına elə bir toxunmuş olsunlar. Və niyə görə? Yəni, cahillərlə, bilməyənlər arasında əhl-i sünnəni rüsva etməkdən ötürü. Və sonra müəllif baxın, başlayır, deməli, firqələrin əhl-i sünnəyə qoyduqları, əhl-i sünnəni əhl-i sünnə etdikləri iddiamlardan danışmağa. Qeyd edir ki, فَأَمَّ الْمُرْجِيَةُ فَإِنَّا مِسَمُونَ əhl-i sünnəm şüqqəkəm. Ancaq deyir, murciyələr əhl-i sünnəni şəxslər adlandırdılar. Niyə görə? Çünki biz o murciyələrin etiqadından danışan dedik ki, onlar imanda istisnanı görmürlər. Yəni, bizə deyəndə ki, müminsən, soruşuruq, hansı mömindən söhbət gedir? İslamın imanın altı rukunundan yoxsa ki, Allahın dərgahında onun həqiqi möminlərdən. Deyir, İslamın imanın altı rukunundan. Deyir, biz ona möminik. Bəs deyir, bəs onda Allahın dərgahında olan möminə deyirik? İnşallah. Və bu inşallah deməyimiz murciələr görmürlər. Onlar deyir ki, onu deyən özünün imanına şək gəlir. Yəni, sanki bunlar təhcə qəlbləri ilə bilməkləri mütləqən mömin səviyyəsindədirlər. Ona görə onlara görə imana gəlmiş, onların etiqadına görə imana gəlmiş, imana gələnin şəxsin imanı mələklərin, Əbu Bəkrin, peyğəmbərlərin imanı ilə bir yerdədir. Bu da həqiqətən də yəni zəlalətdir. Və müəllif nə deyir? Və deyir ki, "Və kədəbət əl-murciə" və deyir, murciələr deyir, yalan deyirlər. "Bəlhum əulə bi şək." Onlar da şəkki ən yaxın olanıdırlar. Ən şəxin olanıdırlar, o bir təqdib əşbə və eyni zamanda onlar şək və yalan əhlidirlər. Yəni, onların əhlüsünü atdılar ittihamlar. İkinci qədəriyyələr. Və əmməl qədəriyyə fəinəm isəmun əhlüsünə vəl-ihbət mücbira. Deyir, onlar isə əhlüsünlən isə icbarçı adlandırırlar. Yəni, biz deyirik ki, Allah subhanət Allahın qədərində hər şeyi var. Onlar deyir ki, əgər hər şey varsa, əvvəlcədən yazdı, deməli siz nəsiniz? İxtiyarınız yoxdur, siz hər şey icbarisiz. Və bu adı da kimə qoyublar? Əhlüsünnə. Amma əhlüsünnə nə deyir? Əhlüsünnə deyir ki, bəli, insan seçim sahibidir, insan ixtiyar sahibidir, ancaq onun seçimi, ixtiyarı Allahın qədərindən qıraat sahibidir. Yəni, əgər biz sanki etiqad eləsək ki, bizim seçimimiz, ixtiyarımız Allahın qədərindən qıraat, deməli biz özümüz kimik? Hardısa xaliqik. Aydındır. Baxın, görün, bu da qədəri yəni əhl-i sünnə atıq iddihamlardır ki, onlar əhl-i sünnəni mücbir elədir. Yəni, icbarçılar adlandırırlar. Müəllif qeyd edir, və kədəbət əl-qədəriyə və deyir, qədəri ilə yalan deyirlər. Bəlhum əvlə bil-kədibi vəl-xiləf nəfəhu əl-qudrat Allah əzzə və cəl ən-xalqi. Və deyir, onlar həqiqətən yalancıdırlar. Onlar eyni zamanda yalan söyləyənlər və xilaf əhlidirlər. Onlar deyir, Allah subhanət Allah öz məxluqatının üzərindəki qüdrətini inkar elədilər. Yəni, əgər kimsə deyirsə ki, Allah heç nəyə təqdir eləməyib, yəni qulun feilin xəlq eləməyib, deməli, qul edədiyisə feilin kim xəlq eləməlidir? Qul özü. Deməli, belə sır ki, Allahın qulların üzərində nəyə yoxdur? Qüdrət yoxdur. Sanki elə bil ki, xaliq insanı xəlq eləyib, onun feilin xəlq eləyə bilmir. Yəni, xəlq eləyib, qalan elə bir Allahdan başqa da kim var? Xaliq var. O da ki, insan özü feillərin xəlq eləyib. Bu da həqiqdən də küfür, batildir. Və qalu ləhu məlisə bi əhlin ləhu təbarək və tələ və deyir. Eyni zamanda onlar Allaha aid olmayan şeyləri neynədilər, Allaha iddia elədilər, dedilər. Və sonra müəllif qeyd edir ki, və əmməl cəhmiyyətü fə innəm müsəmmun əhlüsünlə müşəbbihə.
Və deyir, cəhmiyyələr isə əhl-i sünnənin müşəbbihələr adlandırırlar. Yəni, niyə görə? Əhl-i sünnə deyir ki, Allah subhanla eşidən və görəndir. Yəni, hansı ad və sifətlər Quran və sünnə ispat olubsa, biz onu ispat eləyir, eləmirik. İspat eləyirik. Və cəhmiyyələr isə ispat eləmirlər. Çünki cəhmiyyələr etiqad edirlər ki, əgər biz deyir, Allahın ad və sifətləri inkar ispat eləsək, biz Allahı məxluqada oxşadacaq, yəni müşəbbih olacaq. Necə əhl-i sünnə müşəbbih olan kimi. Ancaq biz nə deyirik? Biz deyirik ki, bəli, Allah subhanahu eşidən və görəndir. Ancaq Allah subhanahu eşidən və görməsi kimə xasdır? Allah subhanahu va taala. Baxın görün. 4 dənə insan götür. Hamısında gözləri var, qulaqları var. 4-ünü də saxla o qırağda və burada da tablo qoy. Balaca, böyük hərflər. Hamısı görəcək, görməyəcək. Eləsi görəcək, eləsi görməyəcək. Burada götür, pıçı-pıçı nəsə danış. Kimsə eşidəcək, kimsə eşidəməyəcək. Yəni, götür fili, götür qarışqa. Kimsə deyə bilərmi ki, qarışqanın gücü yoxdur? Filin yanında gücüdür, gücsüzdür. Filin yanında gücsüzdür, amma qarışqanın özünün gücü var yoxsa yoxdur. Yəni, qarışqa məxluqat, baxın Allahın hikmətindən, bax ki, qarışqa, deməli, heyvanların içində ən güclü heyvan sayılır. Çünki özünün ölçüsündən 10 neçə dəfə artıq şey götürür. Amma bax, fil özündən bir dəfə axır götürə bilər yoxsa yox. Amma baxma, böyüdür amma qarışqan yana nədir? Zəifdir. Yəni, onların elədikləri feilə baxanda. Ancaq kimsə filin yanında qarışqanın zəif gücünü inkar eləyir, eləmir. Eləmir. Qarışqanın özünün gücü var. Filin özünün gücü var. Baxın, görün it. İt qaranlıqda görən kimi insan görə bilir. İt iniyən kimi insan iniyə bilir. Deyir, amma insan şuuru var, ağlı var. Deməli, əgər ad və sifətlər məxluqatlarda ayrı-ayrıdırsa, deməli, xalikdə nədir? Himbab ilə ulədir. Yəni, əgər eşitməkdə, görməkdə, yəni, biz əliyə də eşitmək nisbət edirik və əliyə də. Ancaq biz demirik, əlin eşitməyi və əlin eşitməyi kimdir. O, Allah ona necə verib elədi, vəldə necə verib elənsidir. Yəni, Allah spontan ad və sifətlərini, bəli, biz ispat eləyirik. Və nəyi inkar eləyib, inkar da eləyirik. Nəyi ispat eləyib, ispat eləyirik, ancaq onu oxşatmamaqdan, təhrif eləməkdən, təmsil eləməməkdən. Bax, bu cür bu əhl-i sünnə etiqadıdır. Ancaq cəhmiyyələr isə, niyə görə bu cəhmiyyələr düşdülər? Onlar deyilər ki, biz desək ki, Allah eşidəndir, subhanallah, onda qul da eşidir. Belə çıxır ki, Allah deyir, qula oxşayır da. Aydındır. Və bu oxşamağa düşməməkdən ötürü onlar nə oldular? Əhl-i tatil oldular, yəni muaddilələr saydılar. Və müəllif isə qeyd edir ki, və kədəbətəl cəhmiyyə, cəhmiyyə deyə yalan söylədilər, ədavullah, bəlum əvlə bit təşbih və təkdib edir, onlar Allahın düşmənləridir və onlar təşbih və təkzibə deyir, ən yaxınıdır, ən qabaqda olanlarıdırlar. İftar və aləllahi əzə və cəllə kədib, Allaha deyir, iftira, yalan iftira elədilər, və qalü aləllahi əzzura və ifq, deyir, Allaha deyir, böhtan və yalan iftira elədilər, dedilər, və kəfəru fi qolmə, deyir, sözlərlə də nə oldular? Yəni, kafir oldular. Ancaq deyir, rafizlər, müəllif qeyd edir ki, onlar əhl-i sünnə iftira atırlar. Fə innəm isəmun əhl-i sünnə ən-nasibə, və qədib edər rafiz, deyir, onlar Əhl-i sünnə nasibiyyələr adlan. Nasibiyyələr də odur ki, onlar Peyğəmbər səhəm əhl-i beytinə düşmənçilik edənlərdir. Əhl-i beytinə düşmənçilik edənlərdir. Yəni, onların etiqadına görə əhl-i sünnə Peyğəmbər və onun ailəsindən eyniyir, düşmənçilik edir. Yəni, Peyğəmbər və onun ailəsi deyəndə, yəni orada, baxın siz baxın görün, məntiqlə düşmən onlar yoxsa bizik. Baxın görün, deyirik ki, imamət. Əgər biz onların məntiqini qəbul etsək ki, 12 imam məsələsi düzdürsə, yaxşı, onda sizcə biz əhl-i beytin haqqını tapdalamış olmuruq. Niyə? Bəs obisilər qaldı axı. Elə bil ki, 1-2-15 dənə övladı var, sən 3-ü məndən döyürsən, 12-ci məndən. Bəs onlar 3-ü kimləndir onda? Aydın, bax, məntiqlə deyirəm. Yəni, əgər deyirsə ki, əhl-i beyt kimdir? Kim ki, Peyğəmbər s.ə.v-in övladları, yəni Həsən Hüseyindən gəlib. Yaxşı, Həsən Hüseyin ikisi Peyğəmbərin övladı, övladı deyil. Yaxşı, necə olur ki, imamət Həsəndən götürülür, Hüseyindən götürülmür? Hüseyin artıq adam idi. Yeri gəldə Hüseyin radiyallahu Peyğəmbər s.ə.v Həsəndən daha çox oxşayırdı. Həsən Peyğəmbər s.ə.v Hüseyindən daha çox oxşayırdı. Bə niyə görə övladlıq Hüseyindən götürülür, Həsəndən götürülmür? Niyə, hansı dəlillər əsasən? Niyə görə? Çünki Həsən radiyallahu anhın zövcələri çox olub, övladların çayı da çoxdur və bugünə kimdə onun 10 neçə min dənə övladı var.
Yəni, əgər biz imamət etiqad ediriksə, biz razıyıq. Gəlin, 96 verək tutaq, 30 neçə min dənə övladdan yazaq, bütün kəlmə-i şəhadət də onunla görə neçə ilə qutararıq o kəlmə-i şəhadəti. Bu da düzgün deyil. Yəni, əslən götürəndə düşmənçil edənlər onlar özləridir. Yəni, şəhadət kəlməsi o deməkdir ki, biz şəhadət edirik ki, Allah subhanahu wa ta'ala təkdir, ibadətə layiq olan məbuddur və Peyğəmbər isə onun Allaha elçisi, qulu elçisidir. Düz deyil. Sonra deyir ki, Vəşədün Əliyən vəliyyə, Əli Allahın vəlisidir. Əlin dağınca gəlir, Həsən, Hüseyin, Zeynabdın, Cəfərə, Sadiq, bugünə kimi 35 min dənə imam evladı var. Gəl, gəlin hamısını sayaq, gör, neçə günə qutarar bu şəhadəti deməklə. Namaz da qutaracaq, həcc də qutaracaq, zəkat da qutaracaq, hələ bu şəhadət edib qutarmayıb. Batildir, bu təsdiq, bu şəhadətə aidiyyəti yoxdur. Və ona görə də müəllif qeyd edir ki, onlardır əhl-i sünnənin nasibi ilə adlanırlar və deyir ki, və kədəbət rafidədir, rafislərdir, yalan deyirlər, bəlum əvlə bihədəl ismi, onlar deyir, bu adada daha yaxındılar, idnəsə bu əshabı Muhammədən sazım deyir, onlar deyir, həqiqətdə düşmənsil edən Peyğəmsən əshabələrini onlardılar, onlar deyir, söydülər, böhtan attılar, və qol fihim qeyrə ləq, onlar Peyğəmbərin sahabələrində haqq olmayan şey söylədilər, və nəsəbum iləl qeyrə adil, onları adilliyən qıraq bir şey nisbət elədilər. Yəni, sanki rafizlər Peyğəmbər s.ə.v-in sahabələrini zülümdə, yalanda ittiham elədilər. Və cürrətü aləllah əzə və cəl və sıxvəfən li haqq Rasul sələm və hum və allahu əvlə bit təbir və l-intiqam minhum. Və deyir, onlar deyir, Allaha daha çox iftiralanan cürrət elədilər və onlar deyir, Peyğəmbər sallallahu aleyhi ve sellem haqqını dinlədilər, tapdaladılar, haqqını kəsdilər. Əl bir şey ki, onlar etiqad edirsə ki, Cəbrail əleyhissalam xəyanət elədi. Əmin adı götürüldü üstündən. Niyə görə? Çünki Allah subhanahu taala deyir, Quranı vermişdi Əliyə. Cəbrail gəldi, yerə düşəndə baxdı, gördü, Əli balaca uşaqdır, versə əlindən alacaqlar. Dedi, qoy, verim əmisi oğlu. Yəni, gör, deməli, bunların etiqadına görə birbaşa Cəbrail özü vəhdən qırağa nəsə fikir yürüdə bilər. Bu da batildir. Axı Allah subhanahu onu Quranda əmin adlandırır. Onu vəhinin əmini adlandırıb. Və bu etiqadın, təkcə bu etiqadın özü nədir? Kifayət elə ki, deyək ki, bu etiqad küfr etiqaddır. Yəni, onun əshab, o rəyin dalınca olanlar birbaşa küfrin içindədirlər. Və ya da ki, başqa bir etiqadın söyləyək ki, düzdür, adam da utanır bu söyləyək, amma ki, etiqadlarıdır, yəni başqa əlacımız yoxdur. Onların etiqadına görə, qiyamət günü imtihan olandan sonra, yəni təsəvvür edin ki, qiyamət günü hamı həşr olunur, hamı artıq özünün sorğu-sualını hazırlayır, nə cavab verəcəyini hazırlayır və sorğu-sualdan sonra artıq Allah Subhanahu va Taala hökm verir, qərar verir, əmr verir, adili ilə, rəhmi ilə, filankəs cənnətli idi, ədalətlə də filankəs cəhənnəmli idi. Və cənnət əhli qaçaq da cənnətə girəndə Hüseyn yanında deyir, mən buraxmıram. Deyir, siz mənim əhli beytim olmamısınız. Yəni, sanki, yox, biz gülürük, qardaş, vallah gülməlidir. Yəni, bunu ixlaslı, rafizi bir dənə qulaq assa, ixlaslı, yəni, elədiyi ibadəti mənə sənə görə yox. Çünki onların ibadəti bizə görədir. Biz meçidlərə gedib, sabah üçün getməyən anası belə olsun, gəlin belə eləyin. Yəni, onlar bizə görə namazdır. Yəni, biz getməyəcək, onlar da qılmayacaqlar. Biz gəlin, onlar deyirək, filan kəs gəlin, siz də gəlin, gəlməyən anası belə olsun, belə olsun. Yəni, lic bir gəlin, tək ki, gəlin ki, görsən siz də varsınız. Yəni, əgər ixlaslı da o deməkdir ki, insan elədiyi əməli, daşıdığı etiqadı, gördüyü rəyi, dediyi sözü Allahdan başqa sözünü eləməsin. O ixlaslı rafizi bir dənə oxusun kitablarında ki, görsün ki, bu etiqadın dalında nə deyanır. Əgər Allah subhanahu taala imtihan elədi, qutardı, Rəbb kimdir? Allah subhanahu taala. Cənnətə, cəhənnəmə izin verən kimdir? Allah subhanahu taala. Allah subhanahu taala bir şəxs haqqında, qul haqqında artıq sorğu-sualdan sonra əmr eləyib ki, cənnətlidir, bu girir cənnətə, Hüseyn yanır, qoymur girməyə. Deyir ki, sən mənə əhli beytim olmamısan. Deməli, belə çıxır ki, qiyamət gününün sahibi Allahdan da başqa kim var? Hüseyn, və ya da ki, Əli, və ya da ki, Həsən. Bu da küfürdür. Yəni, bu etiqadı, yəni, bircə bu etiqadların fikirləşsələr, valla, bəlkə fikirləşsələr, dərk eləsələr, bəlkə hidayətə gələrlər. Bu həqiqdən də çox böyük, yəni bir zülümdür və müəllif də deyir ki, biz də onların nə işlədək, nə cümlə işlədir, onu Allah onu daha yaxşı biləndir və deyir, onlardan da intiqam da deyir, Allah yəni özü yəni onlardan yəni intiqam alsın. Və sonra müəllif isə, yəni o müəllifin sözlərdir,
Sonra isə müəllif buyurur ki, və əmməl xavariş, sonra isə xavarişlərin əhl-i sünnə elədiyi ittihamdan danışır, fə ennam yusəmun əhl-i sünnə vəl cəmə murciə. İkinci əsrdə yaşamış sələflərin topladıqları ehtiqat kitabında qeyd edirlər ki, xavarişlər əhl-i sünnəni nə sayırlar? Murciələr. Və kədəbət əl-xavariş fi qovlihim, bəl hum əl-murciə yəz'un ənəhum ələ imən və haqq dünə nəs və mən xaləfam kuffar. Və xavariclər isə etiqad edirlər ki, əhl-i sünnə murciələrdir və müəllif qeyd edir ki, onlar yalan deyirlər, yalancıdırlar və onlar özləri murciə özləridirlər və onlar etiqad edirlər ki, onlar iman üzərində təkcə özləridirlər və onlardan başqaları isə küfrün üzərindədirlər. İndi baxın, görün, bugünkü gündə təkvir əhlinin əhl-i sünnə atdığı ittiham nədir? Murciə. Niyə görə? Əhl-i sünnə namazı tərk eləməyənə kafir demədiyinə görə və yaxud da ki, əhl-i sünnədən bəziləri. Yəni, həmən əgər əhl-i sünnədə ixtilaf məsələsi nə qədərdir? Nə qədər istəsən? Tomlarla, ciltlərlə kitablar var. Yəni, bu ixtilaf kimi bir neçə ixtilaf misal gətirək. Namazda götürək şəhadətin özündə. Götürə ən birini təkbirin özündə. Təkbirdə, təkbiratul ehramda və ya da digər təkbirlərdə əlin neçə yerə qalır, əlin hansı istiqamətlərə qalxa bilər? Bura qədər, qulağına qədər və bura qədər. Düz deyil. Deməli, kimsə əgər bura kimi qaldırırsa, bura kimi salisə, deməli, digər təkbir olunur, olunmur. Və ya da ki, barmağın kəlmə işədə tərpədilməsi. Yəni, bəzilərinin rəyinə görə aşağı-yuxarı, bəzilərinin sağa-sola, bəzilərinin halqavari. İxtilaf da ixtilaf deyil. Namazda iki təşəhhüd arasında duranda təkbiri yerində eləmək, yoxsa ki, qalxa-qalxa eləmək. İxtilaf var, yoxsa yoxdur? İxtilaf var. Rukudan qalxanda əli bağlamaq, yoxsa atıslamaq. İxtilaf da ixtilaf deyil. Səcdəyə gedəndə dizləri qoymaq, yoxsa əllər. İxtilaf da ixtilaf deyil. Yəni, nə qədər siz ixtilaflar var, rəylər var. Deməli, kimsə o rəylərdən birini götürsə, digər tərəf onları murciə saymalıdır. Və ya da ki, əhl-i sünnənin bir dənə bu sözünü təsdiqləmək istəyirlərsə, bir dənə əhl-i sünnənin sələflərdən bir dənə rəyi gətirsinlər ki, əhl-i sünnə namazı tərk eləni kafir görməyinə murciə deyiblər. Var elə bir şey, yoxsa yoxdur. Deməli, murciə kimlərdir? Özlərdir. Bugünkü gündə həqiqdən də həmən xavariz dediklərimiz, təkvirsi dediklərimizin əhl-i sünnə ehtiyam eləmələrin əsas səbəbi nədir? Bir bu məsələlərdir və bir də müşrikə kafirə kafir deməmək. Əgər müşrik və kafir əslən müşrik kafirdən söhbət gedir, Yahudi, Nasrani, Xristiyandan gedirsə, biz onlardan qabaq deyirik və o etiqadı daşıyırıq. Ancaq yox, müşrik, kafir özünü İslama nisbət edən şəxsdən gedirsə, biz o məsələdə nə edirik? Dəlilləri arxalanırıq. Yəni, həmən insanın hüccət çatıb, bəyan olub yoxsa yox. Bəli, hüccət çatıb, bəyan olubsa, haqqı başa düşüb biləndən sonra yenə feilindədirsə, biz ona müşrik kafir deyə bilərik. Yox, əgər ona hüccət çatmıyıbsa və o bildiyi bu qədərdirsə, o bilik ona çatana qədər biz onu nə sayırıq? Üzürlü görürük. Hətta o hüccət bəyanat ona qalxana qədər. Və sonra, yəni, bir çox məsələlər var ki, yəni, bu həqiqdən də yəni, haqsız yəni, ittihamdır ki, baxın, görün, o dövrdə, yəni, ikinci əsrdə yaşamış xavarizlər, öz dövrlərində olan əhl-i sünnə murciə dediklərinə görə də, bax, bugünkü gündə də həmən o şəxslərin əhl-i sünnə olan ittihamı nədir? Əhl-i sünnə murciələrdir. Və bu da həqiqətən də, yəni bir növ onlar əgər getdikləri yolu heç olmasa, etiqadların araşdırsalar Quran və sünnə işığında, bax, bu gözəl olardı. Yəni, baxsınlar, görsünlər ki, onların elədikləri, dedikləri sünnədəndir, yoxsa yox. Məsəl üçün, onları böyük alimlərindən biri qeyd edir ki, biz deyir, təkvirdə xavarizlər kimi, təkvirçilər kimi deyilik və sonra kitabın əsnasında deyir ki, əgər bir şəxsi görürsən ki, açıq-aşkar araq içir və ya da ki, arağın satışına icazə verir, deyir, o nədir? Kafirdir. Yəni, bu cür etiqatda olmaq xavarizdir. Əgər bir insan, tutalım ki, araq satır. Və o, onun sözünə görə, yəni o kitabında kimisə açıq-aşkar yazılıb. Deyir ki, əgər bir insan görürsən ki, açıq-aşkar araq içir, araq satırsa, deyir ki, o qəlbində onun halal etiqad eləsin. Onun feili nəyə dalət eləyir? Ah, halala. O da artıq yəni, xata rəyidir. Yəni, bu da artıq xavarizlərin rəyidir. Və bir çox belə misallar gətirib ki, və oxuyan insan, yəni əhl-i sünnə etiqadını bilən insan dərk edir ki, bu insanın kökü hara gedib dirənir? Xavarizlərin etiqadına. Və sonra müəllif
deməli, əshab-ı rəy və qiyas əhlinin əhlüsünə etdiyi ittihamlardan danışır və qeyd edir ki, fə innəm yusamun əshab-ı sünnə nəbidətin və həşəviyyə və kədəbə əshab-ı rəy ədəullah bəlhum ənnəbidət və həşəviyyə tərəku əthər rəsul səsan və hədithəhu və qalib bir rəy və qasu əddini bil istihsən və həkamu bi xiləfil kitab və sünnə və hum əshab-ı bidətil cəhələti dullal. Və müəllif qeyd edir ki, əshab-ı rəy və qiyas isə onlar isə deyir, əhl-i sünnəni ənnəbitədil həşəviyyələr adlandırırlar. Onlar kimlərdir? Onlar elə adlandırırlar ki, yəni sanki əhl-i sünnənin, əhl-i sünnə elə bir ehtiyacı olmayan, yəni artıq bir sözün arxasınca gedirlər. Çünki onlar, əgər onların özündə dəlilləri, rəyləri varsa, yəni bir məsələ rəy varsa və sən ona hədis gətirmə, neynəməyin, yəni sanki elə bir ki, insanı bir növ rəzillik kimi göstərilir. Yəni sanki, əgər sən alimin rəyi varsa, alim rəy sahibisi, rəyi deyibsə və sən o rəyi yox, Peyğəmbərin hədisini hansısa bir dəlil axtarırsansa, bu deyir artıq insanda, yəni bir növ ehtiyacı olmayan bir şeyin dalınca getirməkdir və deyir, həmçinə deyir, yəni rəzillik, yəni halındadır. Bu da həqiqətən də müəllif qeyd etdiyi kimi və deyir həqiqətdə isə deyir rəzil də olanlar, artıq sözün dalınca gedənlər də deyir, onlar da hansı ki onlar Peyğəmbər sallalləmin necə deyərlər, hədislərini tərk elədər, Peyğəmbər yolunu tərk elədilər. Və müəllif, baxın görün müəllifin üslubuna ki, deməli müəllif bidətçilərdən gətirir. Bidətçilərin qisimlərindən, onlara nisbət olan adlardan və sonra artıq müəllif onların əhl-i sünnə olan ittihamlarından danışır. Yəni, onlar nə də ittiham edir əhl-i sünnə, nə ad qoyurlar. Və ancaq həqiqətdə isə biz bugün sələfi salihin dəvətinə baxsaq və görərik ki, sələfi salihin dəvəti bu cür iftiralara nədir? Doludur. Yəni, təkcə bizdə yox. Bizim, necə deyərlər, öncəmiz, sələfimiz olan, bizim Peyğəmbərimiz olan sallallahu aleyhi və səlləmin dəvətini bu cür iddiam elədilər. O zaman Peyğəmbər sallallahu aleyhi və səlləm bu dini bəyan eləndə, Məkkədə yaymağa başlayanda və onlar Qureyş əhli Peyğəmbər sallallahu aleyhi və səlləmi yalançılıq, sehirbaz, cadugar, digərdir şair, məcnun, nə qədər adlar istəsəz qoyurdular. Yəni, səbəb nə idi? Səbəb insanları, onları düşündürən məsələlərdən uzaqlaşdırmaq. Çünki əgər kimisə şuuru, ağlı, zehni təmizdirsə, o insan insanın dəvətdən qulaq alsana nə edir? Anlayır. Yəni əgər tutam ki, mollanın yanında oturmusan, görsən molla elə nağıl danışır, elə nağıldır. Məclisdən dolayı deyə boş-boş danışır, yorulmur. Amma gör əhlüsündən kimsə dəvət eləyəndə zamat qulaq asır ki, gözəl danışır. Niyə görə? Çünki əhlüsünnənin danışığı, dəvət üslubu Quran və sünnədəndir. Və o zaman Qureyş, deməli, hansı sülbə əl attılar? Qureyş görəndə ki, Məkkəyə girənlər gəlib Peyğəmbər sallallahu aleyhi və səlləmin dəvətdən qulaşıb hidayət olurlar. Onlar belə bir plan cızdılar ki, Məkkənin girişindən aralıda bu təbliğatı aparsınlar. Və başladılar Məkkənin girişindən aralıda camatlar qoymağı gələn gedənə təbliğat eləsinlər ki, burada təzə firqə yaranıb, insanı atası ilə anasını düşmən eləyir, camatı bir-birindən ayırır, təfriqəçiliyə eləyir, neynir, özü də ki, Məhəmməd ibn Abdullahdır, onlara qoşulma, azad eləmə. Yəni, və insanlar da gələndə artıq onda məlumat var və gəlir Məkkəyə, yəni görə bir nəfər orada danışır, elə həmənkidir, işin görür, çıxdı, getdi. Və bir gün bunlardan biri olan Tufeyl ibn Amir, yəni ağıllı adam idi, şair adam idi və buna da bu cür eylədilər. Məkkənin girişən bu cür təbliğat apardılar və bu da dedilər ki, qulağıma pamuk qoy, eşitməkdən cadugər də danışıqı adamı azdırır. Yəni, elə bir sehirbazdır. Yəni, deyil, neynir o? Deyil, neynir, deyil, adamı bir-birindən vur, atasından anasından düşmənçilir, batısından qarşıdan düşmənçilir, o aləmi vurur bir-birində. Yəni, o yəni fitnəkardır, təzə bir firqadır, təzə bir dindir, atalarımızdan, anamızdan görmədiyimiz, babalarımızdan görmədiyimiz bir dindir və Tufeyl ibn Amr da qulağına pamuğu qoyur və gəlir Kəbənin yanına. Və gəlib işini görəndən sonra, çünki İslamın əvvəldə onlar Kəbəyə ehtiram kimi tavaf zədə eləyirdilər. Və gəlir oturur və gör ki, həmən adam oturub danışır və öz-özünə fikirləşir ki, mən ağıllı adamam, mən şairəm. Əgər bu şair şeir deyilsə, kimisə sözündə isə, məndir onu bilərəm. Və qulağının pambığı çıxarır və Peyğəmbər eşitdiyi ailəri eşitən kimi, deyir, vallaha, deyir, bu deyir, bəşər sözü deyil.
Və durur gəlib insan bəyət eləyir, hidayət olur, iman gətirir, şəhadət eləyir, elhamdülillah imana gəlir. Yəni şəhadət eləyir, imana gəlir. Və bugünkü gündə də siz baxın görün ki, Əhl-i Sünnənin dəvətin qarşısını almadan ötürü sanki onlar Məkkənin qapısından qırağda dayanıblar. Ay saqqallar belə eləyir, ay anaları belə, ay bacıları belə, ay dən filan şey belə, ay filan şey belə, onlar belədir, ay belə eləyirlər, Allahı sevinirlər, Peyğəmbəri tanımırlar, analarla düşmənlər, belədir, elədir, elədirlər və camat da artıq görəndə bu vəsf var, aşağı yuxarı baxa görə bu vəsf elə bundadır, deyir, bu da onlardandır. Kimdilər onlar? Eşidmir, görmür. Yəni özünün normal şuuru nədir? İstifadə eləmir. İstifadə eləmir. Baxın, görün, deməli, müasir alimlərdən Şeyx Lüheydan, yəni hal-hazırda sağdır, o gözəl bir qissə danışır ki, yəni Saud tacirlərinin o Muhammed bin Bukeyr, deyir, Hindistana ticarətə gedib gəldi. Hindistana ticarətə gedib gəldi və bir gün, deyir, o meclisin birində görür ki, bir insan hədis alimidir. Hədis alimidir, baxan kim bilir ki, alimdir. Çünki Hindistanın özündə Saudiyadan əvvəl İslam böyük mərkəzdə olub, hədis sünnə mərkəzdə olub. Hal-hazırda da bu əsrin mühəddislərindən, yəni Şeyx Albanidən, digər mühəddislərindən, hansı ki sağ olanlardan, bu dəqiqə Hindistanın həmən mərkəzindədirlər, sünnə mərkəzindədirlər. Və Şeyx deyir ki, mescidə girib görüb həmən hədis alimi, mühəddis dərs deyir və dəcəl əlini qaldırıb həmən Abdülvaha lənət oxuyur. Ona lənət elə, belə, belə. O, bu da tacir adamdır. Baxır ki, belə, yəni, düzgün təbliğat aparmayıblar buna. Heç bir şey də demir. Çünki əslən, artıq Abdülvahab öz dəvətinə başlayan zaman, yəni Osmanlı xəlifəsində, xəlifəlik dövründə artıq onun əksinə antidəvət gedirdi. Ay, onlar belə deyirlər, belə deyirlər və camatın içində başlamışı məsələ genişləməyə. Və bu məsələlərdən biri gəlib həmən bu Hindistanda olan alimlərə də çatıb və Muhammed ibn Bukeyr deyir ki, baxdım, gördüm, buna mən nə başlayacağım, alim nə desəm, cavabını qaytaracaq. Heç bir şey, bir tacirənin, bu isə alimin biridir. Və deyir, götürdüm, Abdülvahabın kitab Tovvidinin adını tərəfin cırdım, kitabı qoydum meclisin içinə. O, bu da deyir, oxuyan adamı, deyir, alim adamdır. Və gəlir, görür, qəribə bir kitabı, belə vərəli görür, ayı hədisi götürür. Və götürür, deyir, getdi öz evində, işində, deyir, oxudu, qutardı və sonra baxır, açır kitabı, baxır, görür ki, bab tovhidin fəziləti, qorxunun şirkdən olması, riyanın şirkdən olması, istiyanənin ibadət olması. Falan ki, baxır, ayı hədis, ayı hədis, maraqlıdır, oxudu, qutardı və sonra deyir ki, gedir, baxdarır, axtarmağa ki, bu nə kitabdır, deyir, mən deyir, son əsrlərdə belə sələf üsulunda yazılan kitab görməm. Çünki kitab tovhidin şəhri böyükdür, kitab özü nədir? Balaz, sanki mənhəc etibarilə sələf kitabıdır. Ayə hədis, müəllifin bir dənə də sözü yoxdur. Və deyir, oxuysan kitabı, elə bir Buxarinin kitabını oxuyur. Yəni, bir dənə də öz sözü yoxdur. Və gedir kitabxanaya və axtarmağa ki, bu müəllifin adı nədir, familiyası nədir? Və kitabxanası baxır, deyir ki, bizdə bunun adı zadı var, bu kitabın tam forması var. Və verirlər, vərəqin üstündən baxır, diyor ki, Muhammed ibn Abdülvahab, müəllifi Muhammed ibn Abdülvahab Tovfiq kitabından yazır və onda qayıdır, deyir, əlin qaldırıb, deyir ki, deyir, ya Rabbi, kim ki bizə, deyir, bugünə kim bu xata dəvəti çatdırmışsa, onların payıdır, özün bir. Və bugünkü gündə də siz təsəvvür edin ki, bu ətrafımızda cahil insanlar çoxdur. Yəni, onlara biz necə təbliğ olunuruqsa, onlar da bizi o cürdə görürlər. Necə deyirlər, saqqallan görə pul verirlər, nə bilim, balağına görə pul verirlər, onlar işləmirlər, onlar eləmirlər, onlara hardansa pul gəlir, pul paylayırlar, ay belə eləyirlər, ay belə eləyirlər. Onlar, üçün, evlərinə hamısını saymırlar, hörmətsiz eləyirlər, neyirlər. Yəni, nə qədər istəyir ittihamlar nədir var? Yəni, sanki onların bugün vəsvəsi ki, Peyğəmbərim dövründəki Məkkənin qapısından qabağa keçiblər. Ki, kimsə bunlara qulaq asmasın, necə məsələn, mollalar deyir, onlara qulaq asmayın, caz, seyirkardırlar, onlar nədən danışırlar, deyir, nə danışırlar, elə ancaq Qurandan, sünnədən dayanır, başqa şey yoxdur, deyirlər ki, Allahdan başqa Allah yoxdur, ancaq Peyğəmbər sayılar, başqa şey qəbul eləmirlər və belə bir məclisdən birində cahilərdən biri durub ki, bəli, nədən danışmadılar? Dindən deyirsə, bu konstitusiyadan danışmalı deyil ki, Mirzə Fətəlaxundan danışmalı deyil ki, dindən Allahdan, Peyğəmbərdən danışmalıdır. Və həqiqətən də bizim bugün dəvətimizin üzərində çox böyük məsuliyyətimiz var. Çox böyük məsuliyyətimiz var. O baxımdan ki, biz bugün bu toplumda, bu cahillərin içində, yəni özlərini İslama nisbət edib, İslamdan uzaq olan insanların içində biz həqiqətən də
vahid insanlarıq ki, fərd insanlarıq ki, biz İslamı təmsil edirik. Və bu baxımdan, yəni İslam o baxımdan ki, həqiqi İslam, hansı ki onu Allah və Rasulun əmr elədiyi İslam, göndərdiyi İslam, Quran və sünnədə varid olan İslam. Və ona görə biz bugün bu məhsul bir vəzifənin içərisindəyik. Eyni ildə bu Allah sonra bizə verdiyi böyük bir neymətdir. Yəni siz təsəvvür edin ki, Allah sonra bizə hidayət etməmişdə dünyamızı eyni yerdə dəyişdirərdi. Allah sonra bizə bu hidayətdən qabaq başqa-başqa yollara da salardı. Allah həmd olsun, şükür olsun ki, Allah sonra bizə bu yola hidayət edib. Və biz bu gün, bu İslam ümmətinin nümunələriyik. Yəni fərd nümunələriyik ki, və bu baxımdan yanımızda, sağımızda, solumuzda, arxamızda, önümüzdə olan cahil insanlar bizim atdığımız addıma, elədiyimiz əmələ, dediyimiz sözə, göstərdiyimiz əxlaqa nəzarət yetirirlər. Və hər bir halda biz bunu qabağımıza örnək qoymalıyıq. Yəni, cahillərlə, bazarda, işdə, gücdə, çox vaxt görürsən ki, üzümüzdə saqqal, tövhid əhli, ibadət əhli, cahillə danışanda söyüşlə danışırıq. Və deyir, bu saqqala bax, söyüş, bunlar söyüşlə söyən deyirlər axı. Niyə görə? Həmən o insan elədiyi xataya görə. Və həqiqətən də unutmayın ki, Allah sonra Quran-ı Kərimdə qeyd elədiyi kimi, İnnəs səlatə tənəlil fəşə vəl munkar. Deyir, namaz insanı pis və nədən çəkindirir? Munkar işlərdən. Deməli, sən namaz qıla-qıla çəkinə bilmirsən, deməli, sən neynəmirsən? Namaz qılmırsan, sən get namazı qıl. Nə zaman sən çəkinəcəksən o əxlaqsız söhüşlərdən, əxlaqsız zarafatlardan, əxlaqsız əməllərdən, əxlaqsız atmazalardan, əxlaqsız baxışlardan və digər əməllərdən, onda sənin namazın Allah deyən namazlardan olacaq. Və ona görə unutmaq lazımdır ki, bu yük bizim üzərimizə böyük bir yükdür. Necə ki, Peyğəmbər s.ə.v. sahabələri ilk müsəlmanlar idi və dinin layiqi də çiynlərinə daşıb özündən sonraki nəsillərə ötürdülər, bugünə kimizə çatdısa və biz də bugünkü gündə bu ümmətin, bu camatın ilkin müsəlmanlarıyıq və bu baxımdan da bizim də üzərimizə böyük bir yəni məsuliyyət var. Və bu barədə yəni çox danışmaq olar, ancaq müəllifin bir dənə bitirməsi var, onunla bitirmək istəyirəm ki, və müəllif qeyd edir ki, Fərəhimallahu əbdən qalə bil həq və təbəl əfər. Deyir, Allah subhanətə Allah o quluna rəhm edər ki, o haqqı söyləyib, Peyğəmbərin hədislərinin dalınca gedər, və təməsikə bir sünnə, Peyğəmbərin sünnəsinin arxasında gedər, vaqt edə biz salim və salihlərin yolu ilə gedər, və cənəb əhlil bidə və tərəkə əlməcəlisətun və mühədəsətun ehtisəbən və talibən lilqurbəti minallahu və izəzin dini və izəzi dini. Və deyir, Peyğəmbər s.ə.v-in deməli, yolun gedərlər, salihlərin arxasında gedərlər və bidət əhlini və onların məclislərini tərk eləyərlər, onlarla danışmağı tərk eləyərlər. Niyə görə? Savabını, izzətini Allahdan istəməkdən ötürü, Allah'a yaxınlıq eləməkdən ötəri və eyni ilə öz dinini izzətləndirməkdən ötürü. Çünki nə qədər ki, biz bidət əhli ilə mübahisələrə ged, ora gəl, bura gəl, onların şövqəsi neyinir? Vəsvəsi qalxır. Ancaq nə qədər ki, onları tərk elədik, kim nədir, filan kəsdir, sən haqqı bəyan elə. Yəni, hər də bir dənə yeni söz deyən kimi, a, filan kəs belə deyir, bir dənə disk, bir dənə kaset, bir dənə kitab, bir dənə lügat, bir dənə slavar, a, deyir, a, mənə gör nələr eləyirlər, a, başlayır, bu da başlayır müharibəyə, a, bu da aşır bidəti artmağa. O, qardaş, bəy deyir, bidəti, biz nə deyirik? Haqqımızın da arxasına gedək. Və müəllif də qeyd edir ki, yəni bidət əhlindən oturmaq, danışmaq, onların məclisində iştirak eləmək, bunları tərk eləyir. Niyə görə? Allah subhanətə Allah'a yaxınlıq eləmək və dini izzəti tutmaqdan ötürü və eyni zamanda tövfiqimi müvəffəqiyyət edir Allah subhanətə Allah'dandır. Və sonra da müəllif burada bütün yəni bidətçilərə, yəni dua eləyir ki, Allahumma deyirik, murcələri yəni yeksan elə, yerlə yeksan elə və qədəri elə deyir, bəlasın ver və deyir, rafizlərin dövlətini itir, deyir, o əzil dövlətə rafizlərin, rafizlərin deyir, dövlətini itir, yəni sil, eyni zamanda rəy əhlinin şübhələrini yəni aradan qaldır və deyir, xavaricilərin bizim bəlalarından, şərindən bizi qorur və deyir, eyni zamanda elə cəhmilədən intiqam almağı dedi bizə nəsib elə və biz də sonunda Allah Osmanlı dua eləyir ki, şükür eləyir ki, Allah Osmanlı bizə yəni bu kitabı bitirməyə bizə nəsib elədi və nə ki xat eləmişsə bizdən və nəfsimizdən və şeytandandır və nə ki düz nəyisə düz deyə bildiksə, düzü çatdırdıqsa Allahdandır və düzünü Allah bilir. Və sallallahu Muhammedin və aləli Muhammed. إنما المؤمنون الذين إذا ذكر الله وجلت قلوبهم